Salam, əziz kanal 13 izləyiciləri. Biz bu günləri sakin arasında sorğu keçiririk ki, cibinizdə nə qədər pul var və maaş və ya pensiya ilə dolana bilirsinizmi? Bizi izləməyə davam edin. Cibinizdə nə qədər pul var? 5 manat. Haradasa işləyirsiniz? Yox. Necə dolanırsınız? Dədə şatına. Heç nə qədər. Aclıqdır, iş yox, güc yox, pensiya almırıq. Harada geçsən deyir, 50 yaşım var, işə götürmürük. Gedirsən pensiya, deyir yaşın düşmür. Gedirsən məşğulluğa ki, iş verir, deyir yenə yaşın çoxdur. Yıxıl ölkədən, ya ged oğurluq elə qoca vaxtında. Aclıq, nə şəxpılı, supılı, verə bilmirsən də, mağazında özü nisiyə vermir, deyir yatıb borcu ver. Yaşayış pisdir. Dərdimizi də bilmirik, kimə deyir. Əgər 100 manat olmalı. 100 manat, bir də 2 dollarım var. İşlər deyəsən yaxşıdır. Eynən, şükür Allah. 5 manat. 5 manat, haradasa işləyirsiniz? Hə, işləyirəm. Nə qədər maaş alırsınız? Mənim bir 450-500 da çıxır. Dollana bilirsiniz? Nə şükür, bu günümüzə şükür. Çatır yəni? Çatır deyəndə ki, indi qaqaş, bir işdə, işdə, nə ailə dolandırmaq olar, nə özün dolana bilirsən. Bizim mentalitetdə belə bir söz var ki, çakçuk yəni. Yəni, quru maaşdan əlavə çakçıqın olmasa, qardaşım, dolanamırsan. Yəni, bildiyin sürünürsən. 2 manat. Pensiyonersiniz ya maaş alır? Pensiyoner. Bəs dolana bilirsinizmi? Pensiyoner nə tər dolansa, mən deyilir. Firavan deyil, firavan dolanmaq deyil, ancaq var da gələn də. Səhər dolanmaq da. 3, 4, 5 manatım var. Haradasa işləyirsiniz? İşləyirəm. Bəs çatır mı? Yetərə qədər olur. Dolana bilirsiniz də bir səhər. Min şükür. Gəlin, baxın. O da düşdü yerə. 50 köpük. Ona da simiç qalıb çitləyəcəm yenə də. Haradasa işləyirsiniz? Yox, heç yerdə. 20 manat. Maaş alırsınız, yapmışsınız? İşləmirəm. Dolana bilirsinizmi? Belə də. Bugünə də şükür. Nə bilim, valla, var da. Nə qədər səhər? Təxminən 50 manat var. Maaş alırsınız ya? Yox, tutarsın işləyirəm. Bəs dolana bilirsinizmi? Olur, Allah varlaş. 20 manat. Yəni, pensiyonerəm. Bəs pensiyayla dolana bilirsinizmi? Xeyr. Xeyr. Xeyr, dolana bilmirəm. 260 manat pensiyadır. O indiki tələbata uyğundur.